Səhər saatlarında biz buna xotman deyirik. Yəni otun bir var bağlanmış forması, bir də var açıq forması. İnsanlar qalxırlar, öz heyvanlarını yemləməkdən ötürü aşağıya ot atırlar və belə otu talvarda saxlayırlar ki, qar, yağış otu çürütməsin. Ona görə də burada quru halda ot qalır, səhər saatlarında otu atırlar yerə və nəhayət bu otu topallayıb öz heyvanlarına atacaqlar. Mən də kənd ağsaqqalına kömək etmək məqsədi ilə bir neçə yaba ot atdım. Buyurun. Sarıbaş kəndinin evlərinin arxitekturası da tam fərqlidir. Qeyd edeyim ki, tam olaraq çaydaşlarından, samandan, yumurtadan istifadə olunub, çaydaşları bir-birinin üzərinə qoymaqla evləri tikiblər. Sarıbaş insanları bax bu kəmərə axna deyirlər. Müasir tikillərdə birinci və ikinci mərtəbənin arasını xüsusi kəmərlə, yəni bütövlükdə beton örtüyü tökürlər və onun üzərindən ya tavanı birləşdirirlər, ya ikinci mərtəbəni tikirlər. Ancaq Sarıbaşda bu bir qədər də fərqlidir. Bu axna divarın həm möhkəmliyini qoruyub saxlayır, həm də divarın uçmasının qarşısını alır. Burada bütün evlər, gördüyünüz bütün evlər məsələ çaydaşlarından, insanlar tərəfindən, əl əməyindən istifadə olunaraq tikilib. Bura Sarıbaşın məşhur tala adlandırdıqları yerdir. Axşama yaxındır, çadırımızı qurmaq üçün bu məkanı özüm üçün seçmişəm. Çətin də olsa qarda irəliyib o ağaçların altına çatmaq istəyirəm. Çatım ki, belinlə qarı birə qədər təmizləyim, daha sonra çadırımızı quraq və gətirdiyimiz ərzağı bişirək, yiyək, o zamana qədər də axşam düşəcək. Bu ərazidə çadır qurmaq haqqında fikirləşirəm, ancaq bir qədər buranı qardan azad eləməliyəm. Ona görə vaxt itirmədən bu ərazini təmizləyib, çadırımı burada qurub və daha sonra başlayacağım yeməyimizi hazırlamaq. Mənə kömək edərdi, çadırı qurardı. Onda bir atıq ki, bənd eləyim bura. Bağlayaq.
Çadır böyükdür. Qurmaqda çətinlik çəkirəm. Valeh dayı, çok minnettarım, teşekkür ederim. Ama bir ricam var sizden. Buyurun. Olar mı? Atınız bu gecelik mənə qar oğul çeksin. Olabilsin, bu ərazilərdə vəhşi heyvanlar var. Onlar da her ihtimal. Düşer veya da görürüm, kaçmaq imkanım olsun. Atdan istifadə edib kaçarım. Geçsin, yaxşı olur. Var olun, var olun. Allah köməyiniz olsun. İnşallah görüşürük. Minnettarım. Atınızı təhvil verəcəm inşallah. Mən atı açım o ağaca bağlayayım ki, mənim çadırıma mane olur bu at. Görək də yemək istəyirik, çay dəşmək istəyirik. Birinci çaydanımızı dolduraq. Qar olan yerdə suya heç bir ehtiyac qalmır ona görə. Özümüzlə ciyər alıb gətirdik. B12 vitaminidir ciyər. Həm pişməsi tezdir, rahatdır, həm də həzmə daha yaxşı gedir. Olur ki, qara ciyərlə ağ ciyər doğrayacağım. Üzərinə duz istiyot əlavə eləyək. Axşama doğru gedirik. Hava dumandı. Özümüz də çox şey gətirə bilərdik, ancaq gətirə bilmədik. Çünki 7 kilometr məsafəni piyada qalxmışıq. Şiş yoxdur. Şiş yoxdur, təbiətdə ağac var. Yəni insan təbiətdən istifadə eləməlidir və bu ağac yaşdır, ocaqda yanmayacaq. Onun üçün də bundan şiş düzəltməyə çalışacağım. Tahtadan şiş düzeltti. Birinci ağ ciğerimizi getirdik şişe. Biz ne için piyada bu yere geldik? Mesafe getirdik. O sebepten geldik ki insanlar avtomobille çetin geldikleri halda biz istedik piyada bu çetinliği yaşayaq. Düşünmüyün sarıbaşa heç de piyada gelmek olmaz. Sen deme olarmış. Bunun için cəhd etmek lazımdır. Bir olmaq lazımdır, dözüm göstərmək lazımdır, israr etmək lazımdır. Biz də gəldik, çatdıq bu əraziyə, Taladnanan ərazidə çadırımızı qurduq, duman gəldi başımızın üzərinə aldı, çaydanımızı qoymuşuq ocağın üzərinə qaynasın, qara əlavə eləyəcəyik, sonra gözəl şəkildə bir çay dəmləyib, ciyərimizi yeyib, çadırımızda yatacaq. Sarıbaşın hər tərəfi dağdır, bu dağlar haqqında rəvayətlər var. Və bu məqamda istərdim Sarıbaşın adının mənası haqqında məlumat verim. Deyilənə görə yay aylarında, isti aylarda, yaz aylarında daha doğrusu bu yerlər sarı gül çiçəklə bəzənir. Və kənardan sanki bir dağın başında sarı güllər ard-arda, cərgə-cərgə düzülübdür. Bir etimologiyası budur. Ki ona görə bura Sarıbaş deyirlər. Digər bir etimologiyası Ərəb xilafəti dövründə bu yerə gələn insanların başlarında çalmaları sarı rəngdə olub. O səbəbdən bu yerə Sarıbaş deyirlər. Digər bir rəvayətə görə sarı istiqamət bildirir. Dağa sarı,
evə sarı, məktəbə sarı, meşəyə sarı. Baş da ucalıq mənasındadır. Yəni başa sarı, yəni ucalığa, zirvəyə sarı gedən yoldur. Digər bir rəvayətdə deyilir ki, burada yaşayan insanların boyları 2 metrdən hündür olub, uca olubdur. O da yenidən ucalıq mənasında böyük adamlar, böyük uca adamlar mənasında işlənir. Çoxdur əslində sarıbaş adı haqqında rəvayətlər. Həm acam, həm yorğunam. Lampamızı da yandıraq, ətrafı bir qədər işıqlandıraq və çadırımızın içərisinə daxil olub gecəni bu çadırda sarıbaşda gecələyəcəyik. Eldən söylə bizimlə belə. Lampamızı da yandırdıq. Qoyaq çadırımızın ağzına. Əgər çadır qurursansa, mütləq işıqlandırıcı vasitələrdən istifadə eləmək lazımdır. Elə biz də lampadan istifadə elədik ki, vəhşi heyvanlar ətrafda işığı görüb çadırımıza yaxın gəlməsin. Çünki bu qaranlıqda mən bu qarda tək qalacağam. Qar da yağmağa başladı. Kebabımız da bişir. Çaydanımız da yavaş-yavaş buxarlanır, demək olar, qaynamağa az qalıb. Bir kebaba baxım görüm, bişib, ağ ciyərdir, tez bişir, qara ciyərə də baxım. Qara ciyərdir, yavaş-yavaş bişir. Sarıbaşın çox maraqlı adət-ənənələri var. Sarıbaşda aşağı bulaq deyilən ərazidə axsaqqallar oturardı bir zamanlar və bir igid at üzərində gələrdisə, axsaqqallara çatanda atdan düşərdi. Atı yedəyində o axsaqqallara ehtiramla salam verərdi, hal-əhval tutardı və atı yedəyində aparardı. Yəni, at üzərində axsaqqallara salam verib keçmək sarıbaşlılar tərəfindən qəbul olunmur. Bu, ədəbsizlik sayılır. Sarıbaş haqqında çox maraqlı məqamlar var. Bu ərazilər hansı ki indi bütövlükdə qar içərisindədir. Əvvəllər qız gəlinlər, xanımlar belə güclü qar yağanda döşəklərini, kilimlərini götürüb bu qarın üzərinə atardılar və onu sırpmağa başlayardılar. Yəni, kirdən təmizləmək məqsədi ilə bunu edərdilər. Bu gündə bu qədim adət ənənələr yaşanmaqdadır. Hansı qapını döyürsənsə döy, səni çox gözəl qarşılayacaqlar. Və məxsusi sarıbaşın öz yeməyi var. Sülfüllü deyirlər. Qaxac ətdən hazırlanır. Bu qaxac ət ki, xüsusi olaraq o heyvan seçilir, o heyvanın əti yağlı olmalıdır və gün hansı vaxta çıxmalıdır, şaxta hansı vaxta düşməlidir, ayaz hansı vaxta olmağından sarıbaşlılar bunu dəqiq bilirlər və onda heyvanı qurudurlar, qışa tədarik görürlər. Çiçək pindiri ələxsus sarıbaşın adı ilə bağlıdır. Sarıbaşlılar bu pendiri bir qədər də fərqli hazırlayırlar və dağlardan toplanan çiçəkləri vururlar həmin pendirə. Duzu da fərqli olur, dadı da fərqli olur. Sarıbaşlılar bu gündə bu ərazilərdən yaşayırlar. İki növbəli məktəb olub burada. İlk dəfə su elektrik stansiyası da Sarıbaşda tikilibdir. Elektrik qovşağı da Sarıbaşda olubdur. Daha sonra su qovuşa xətti də Sarıbaşda çəkilibdir. Muzey də Sarıbaşda olubdur. İki məhcid olub Sarıbaşda. Ancaq əhali köçürüldüyündən məktəb də fəaliyyətini dayandırıbdır. Xəstəxana fəaliyyət göstərib, xəstəxana da fəaliyyətini dayandırıbdır. Məhcid ancaq fəaliyyət göstərir. Sarıbaşlıların da özlərinin bir danışıq dilləri var. Çox maraqlı danışıq dilləri var. Ümumiyyətlə, çox danışmaq olar bu kənd haqqında. Digər məlumatlarımı da sabaha saxlayıram. Çünki artıq ciyər bişib, dadına baxmaq zamanıdır. Ciyərin özünün səsi var. Bir cızıltı səsi verir. Çünki onun içərisində olan su qurmağa başlayır və ciyərdən elə səs çıxır. Ciyəri qurutmaq lazım deyil.
biraz içerisinde su, qan saxlamaq lazımdır. Belə olanda daha dadlı olur. Çaydan da qaynadı. Üstü gözümü yaşardır. İsti kebabdan sonra qaynar çayın öz ləzzəti var. Qəndimiz. Qəndi. Lampanı çadırın qarşısına qoydum və heyvanlar gəlməsin. Çadırın içərisində əlavə işıq yandırdım. Yanan şamdır. Yenə də heyvanlardan qorunmaq üçün həm də çadırın içərisi tam qaranlıq olmasın. Bu anda gecəniz xeyrə qalsın deyirəm. Ancaq sübh tezdən sizə sabahınız xeyir deyəcəm. Ağzı qar olub, çünki hələ də yağır. Mən yəqin ki, səhər durana çadırımın üstü tamamilə qar olacaq. Salamat qaldı. Eldən çölə, çadırda gecələmək. Sabahınız xeyir olsun. Gecəni bu çadırda keçirdik. Deyim ki, üşümədim, yox, yalan olar. Çox soyuq idi həqiqətən də. Amma buna baxmayaraq, bunun öhdəsindən gəlməyə bacardıq. Çadırda qaldıq. Səhəri bu gözəl təbiət qoynunda açdıq. Sarbaşın taladlanan ərazisində. Məqsədimiz o idi ki, tam olaraq piyada gələk bu əraziyə qədər. Çadırımızı quraq, ocağımızı yandıraq, çörəyimizi yeyək və yataq. Səhəri də elə bu gözəl məkandaçaq. Səhər saatlarıdır, bu gözəl təbiət qoynunda gecələməyin bir ayrı ləzzəti var. Təbiət öz gözəlliyi ilə, qarı ilə, yağışı ilə, ümumən təbiət hadisələri ilə çox gözəldir. Bütün bu təbiət hadisələrini İnsan yaşayanda zövq alır. İnsanlar var, qarı çox sevirlər. İnsanlar var, yaylarını çox sevirlər. Amma insanlar var ki, qarı sevmirlər. Çünki qar qorxusu olan insanlar da var. Buna sinefofobiya deyirlər. Və qar yağanda bu insanlar qorxurlar. Nədən qorxurlar? Sanki qar altında qalmaqdan qorxurlar. Bu qorxunun da adı sinefobiyadır. Biz isə qardan əsla qorxmuruq. Bu qar meşədə, təbiətdə yaşayanlar üçün daha əlverişlidir. Qar 90-95% hava təşkil etdiyindən çox yaxşı izolyator rolunu oynayır. Ona görə də məsələ təbiətdə yaşayan heyvanlar qarın altında, qış vaxtında oyuq açıb onun içərisində yaşayırlar. Məsələ, eskimoslar da öz evlərini sıxışdırılmış qardan hazırlayırlar və onun içərisini bədən temperaturu ilə isidirlər. Qarın bir çox özəlliyi var, elə özəlliklərindən biri də budur. Gecə saatlarında çadırımdan çıxdım. Çıxdım ki, bir ocaq yandırım, isinim, ancaq gətirdim odun parçaları qarın altında qaldığından yandıra bilmədim. Və atı bağlamışdım ağaca. Baxdım ki, at da üşüyür, mən çadırın içərisindəyəm, o çöldə. Rəhmim gəldi,
və düşündüm ki, bu atı açıb bıraxmalıyam. Çünki atlar evlərindən sahibləri onları çıxardır, müəyyən bir yerə gətirir, orada bağlayırlar, həmin ərazidə otururlar. Ona görə də evlərinin yolunu çox yaxşı tanıyır bu heyvanlar. Və atı da açdım, bıraxdım. Yəqin ki, indi tövlənin içərisində o da isti yerdədir. Odun parçalarını gətirim, ocağımızı qalayım. Ocağımız yanır, yavaş-yavaş bədənimizin qırışları açılır, isinməyə başlayırıq. Hər tərəfimiz dağlarla əhatə olunub və hər bir dağın özünə məxsus rəvayəti, bayatçısı var. Mənim qarşımda olan dağ qarşı dağdır. Rəvayətə görə bir köçəri ailədə olan xanım sarıbaşa gəlin gəlir. Burada da qış aylarında gördüyünüz kimi hər tərəf qar içərisindədir. Oğullar, atalar gedirlər qışlağa. Qışlağa gedirlər ki, qoyun quzu bu qarın içərisində qalmasın. Və o zaman da bu yerlərdə qoyunçuluq daha məşhur olubdur. Və onlar gedərmişlər qışlağa, təbiət artıq oyananda, qar əriyəndə, otlar cücərəndə qayıdıb gələrlərmiş öz yurt yuvalarına. Və onlar qayıdıb gələndə həmin xanımlar övladlarını, oğullarını, atalarını, həyat yoldaşlarını qarşılamağa çıxarlarmış. Elə olur ki, həmin bu köç qayıdıb gələndə bu xanım bərk xəstələnir və həyat yoldaşını qarşılaya bilmir. Üzünü qarşı dağa tutaraq söylüyür. Əzizinəm, qarşı dağ, qarşımdasan, qarşı dağ. Səndən bir diləyim var, yarım gəlir, qarşıla. Artıq ocağımız köç halına gəlib, səhər saatlarıdır, yumurta ilə çörək hazırlayacağım sizə. Odur ki, lazım olan ərzaq məhsullarını gətirim və işə başlayım. Tavamız, yağımız, duzumuz, istiotumuz, yumurtamız və çörəyimiz. Bismillah. Burada tez yer düzəldim tavamızı qoymağa. Yağımız içindədir, yavaş-yavaş əriyir. İndi nə etməliyəm? Yumurtanı sındırıb çalmaq üçün bir şey yoxdur. Odur ki, qardan istifadə edəcəm. Necə? Gətirin bura. Yumurtaları qoyaq, dursun. Qardan bir kasa düzəltdim, bir oyuq düzəltdim. Yumurtanı sındırıb tökəcəm bu qarın üstünə. Yumurtanı qırdım. Qaşığımızla qarışdıraq. Qarışdı. Çörəyə gətirim. Qoyaq bura, bölək. Nə edirəm çörək? Batırıram yumurtaya. Qoyacam tavaya.
yumurtayla çörek hazırladım. Çöreğe batırdım yumurtaya. Koydum. Bak böyle. Kızarıftı. Seher saatlerinde mutlak çörek yemek lazımdır. Atalarında böyle bir deyim var. Seher çöreğini özün ye, gün ortağını dostunla bölüş, akşamını düşmenle ver. Seher saatlerinde özüm yiyip hiç kimle bölüşmeyeceğim. Bismillah. Dünle ciğer pişirende reisyonumuza ciğer vermedim. Benden küsüp. Şimdi yumurtalı çöreği veririm reisyonumuza. Yesin ama istemiyorsan. Fark istersen. İstemiyorsan. Ser ser yakşı yemişsin siz diyesen. Ben ama azam. Yemeğimizi hazırladık. Yedik. İsti. Çaydan içirik. Tövsiye ederdim ki təbiyyət sevən insanların hər biri bu yurt yerlərinə, bu qədim yurt yerlərinə, bu gözəl Azərbaycan diyarlarına üst tutsunlar. Mən sizinlə xudahafizləşirəm. Növbəti çəkiliklərdə yenidən görüşmə ümidilə. Hara səfər edəcəyik, bunu da baxanda biləcəksiniz. Təşəkkür edirəm ki, vaxtınız izlədiniz. Biz eldən çölə verilişinin çəkilişini qaxın qədim kəndlərindən olan Sarıbaş kəndində həyata keçirəcəyik.